Yerin maqnit sahəsini hesablaya bilən tülkülər. Tülkülər ovları ilə aralarındakı məsafəni hesablayarkən yerin maqnit sahəsindən istifadə edirlər. Əgər ov gizlənibsə, demək olar ki, həmişə şimal-şərq istiqamətindən ovun üstünə atılırlar. Bunun mühüm bir səbəbi var. Tülkü bu istiqamətdən hərəkət etdikdə hücum 72% uğurlu alınır. Lakin digər istiqamətlərdən hücum etdikdə bu nisbət 18% enir. Tülkülərin gözlərinin torluq işasında halqa şəklində kölgə əmələ gəlir və maqnit sahəsinin şimalına doğru tündləşir. Kölgə ovun səsinin gəldiyi yerlə eyni istiqamətdə olduqda tülkü hərəkətə keçir. Beləliklə də ovu tutmaq üçün ən uyğun məsafəni seçir. Gəlin düşünək. Bu mükəmməl mexanizmin fəaliyyət göstərməsi üçün təkcə gözün maqnit sahəsini hiss etməsi kifayət deyil. Bu məlumatın düzgün şərh edilməsi və dəqiq riyazi hesablamalar lazımdır. Bu cür bənzərsiz xüsusiyyətlərin ağlı və şüuru olmayan bir canlıdan qaynaqlandığını iddia etmək, əlbəttə ki, böyük ağılsızlıq olar. Bütün aləmlərin Rəbbi olan Allah, digər canlılar kimi tülkünü də yaşaması üçün ehtiyacı olan xüsusiyyətlər də yaratmışdır.